Həmçinin tövsiyələrimdən qardaşlığı xatırlatmaq istəyirəm. Qardaşlıq sadəcə yeməkdə, içməkdə, toplanmaqdan və yaxud da münasibətlərdə toplanmaqdan və yaxud da bir-birinin üzünə qarşı səna etməkdən ibarət deyil. Qardaşlığın daha geniş mənası var, daha əhatə edici mənası var. Ona görə baxsaq kitab-ı sünnəyə görərək qardaşlıq haqqında bir çox işarələr var, ayələr var, dəlillər var. Allah Azəvə Cəllə Quran-ı Kərimdə buyurur, İnnəməl müminunə ixvə, həqiqətən müminlər qardaşdırlar. Başqa bir ayədə Allah Azəvə Cəllə buyurur, Al-İmran Suresinin 103-cü ayəsində, Vəətəsimu bihəblilləhi cəmiən vələ təfarraqu, Allahın ipindən möhkəm yapışın, və parçalanmayın. İmam Müslim rahmehullah səhih kitabında Əbu Hüreyra radiyallahu anhudan hədis rivayət edir. Peyğəmbər sallallahu aleyhi və sallam buyurur: "Lə təhasədu və lə tənəcəşu və lə təbağadu və lə tədəbəru." Bir-birinizə həsəd etməyin. Bir-birinizə qarşı hilə qurmayın. Bir-birinizdən üz çevirməyin. Bir-birinizə qarşı buğz bəsləməyin. Yəni bir-birinizdən nifrət eləməyin. وَلَا يَبِعَ بَعْضُكُمْ عَلَى بَيْعَ بَعْضٍ Bir-birinizin ticaretini körlamayın, bir-birinizin ticaretinin üzerine ticaret etmeyin. وَكُونُوا عِبَادَ اللّٰهِ اِخْوَانَ Ey Allah'ın kulları, kardeş olun. Yani bu hadisin bu evvel hissesinde o görünür ki, gıybet etmek, hilekarlık olmak, düzenbaz olmak, buğz beslemek, üz çevirmek, bunların hamısı gerçek kardeşliğe mani olur. Bunların hamısı gerçek kardeşliği bozur. Və Peyğəmbər sallallahu aleyhi və sələm hədisin arxasında qaldığımız yerdən o tərəfə yenə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Əl-Müslim əxul-Müslim, müsəlman müsəlmanın qardaşıdır. Lə yəzlimuhu, ona zülüm etməz. Və lə yəxzuluhu, və onu heç vaxt darda qoymaz. Və lə yəxqiruhu, və heç vaxt onu təhqir etməz. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm əli ilə qəlbinə işarət edərək buyurur ki, Təqva buradadır, təqva buradadır, təqva buradadır. Yəni, bir insan iddia etməsi ilə ki, mən təqvalıyam, iddia etməsi ilə ki, mən gərçəkdən qardaşlarım haqqını verirəm, bu kifayət deyil. Əsas bunun miyarı oradadır ki, bir insan bir müsəlman qardaşını həsəd edirmi, bir müsəlman qardaşından üz çevirib-mi, bir müsəlman qardaşını aldadırmı, hiləbazlıq, düzənbazlıq edirmi, bir müsəlman qardaşına zülm edirmi, təhqir eləyirmi, onu alçaldırmı, Bunlarla bilmək olur həqiqi təqvanın mənasını. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisin arxasında həmçinin buyurur, Bihəsəbi imri'in minə şərrə ən yəxqirə axahıl muslim. Bir müsəlmana şər olaraq yetər ki, müsəlman qardaşını təhqir etsin. Və Peyğəmbər sallallahu aleyhi və səlləm həmin hədisin arxasında buyurur, Kullul muslim aləl muslim haram, dəmuhu və məlhu və irdu. Müsəlmanın müsəlmana hər şeyi Müsəlmanın müsəlmana canı, malı, irzi haramdır. Yəni, heç bir müsəlmana halal olmaz ki, bir müsəlman qardaşının malına toxunsun, haqsız yerə onun malını yesin. Haqsız yerə bir müsəlman qardaşına zülm etsin, irzinə, namusuna, şərəfinə toxunsun və bir müsəlman qardaşına dil atsın. Ona görə, əziz qardaşlarım, İmam Buxari rahmehullah səhih kitabında gətirir Ənəs ibn Məlik radiyallahu anhudan, Buyurur Peyğəmbər sallallahu aleyhi və səlləm, müsəlman qardaşına yardım etkinən zalim olsa da, məzlum olsa da, sahabələrdən biri qalxıb deyir ki, ya Rasulallah, məzluma yardım etməyi bilirik, amma zalimə biz necə yardım eləyək? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, onu zülmündən qorumağın, zülmünə mani olmağın ona yardımını sayılır. Ona görə, əziz qardaşlar, bizlər çalışmalıyıq gərçək, müsəlman olmağa çalışaq və qardaşlığımızı sadəcə Allah üçün edək, mənfəətə görə deyil. Hər hansı bir qardaşlıq, hər hansı bir dünyavi mənfəət üzrə qurularsa, o qardaşlığın ömrü, o dünyavi mənfəətin ömrü qədər olar. Ona görə əgər müsəlman qardaşlığı, iman, təqva, Allah qorxusuna görə qurarsa, bu olduğu müddətcə o insanların arasında qardaşlıq və aralarında sevgi və məhəbbət. Davam eləyər. Və sevgi məhəbbət olan yerdə, dəstək olan yerdə, müsəlman müsəlmana yardım edən yerdə heç zaman müsəlmanın sırtı, arxası yerə gəlməz. Qardaşlıq ucuz şey deyil.
Hər insana müsəlman olmaq, hər insana İslam qardaşlığını yaşamaq nəsib olmaz. Ona görə bunun dəyərini bilib, qiymətini bilib bunu dəyərləndirməmiz lazımdır. Baxın, Şeyxülislam İbn Teymiyyə rahmehullah nə gözəl misal çəkir. Deyir ki, qardaşlığın misalı əllə gözün misalına bənzəyir. Necə ki, insanın gözü yaşardıqda əl onu silir və insanın əli ağradığı zaman gözdən yaş tökülür. Ona görə qardaşlıq belə olmalıdır. Bir-birinin dərdini çəkməklə olmalıdır. Sələflərdən birindən soruşurlar ki, sən qardaşlığı necə dəyərləndirirsən? Kimin sənin gerçək dostun olduğu, kimin sənin gerçək dostun olmadığını nədən bilirsən? Deyir, ondan bilirəm ki, gerçək dostum mənim qəmimi, qüssəmi, kədərimi daşıyır. Gerçək dostum mənə Allahı xatırladır. Gerçək dostum mən xata eləyəndə xatamı düzəldir. Haqqına girdikdə məni bağışlaya bilir. Bəs deyir, sən ona neynirsən? Deyir ki, mən də onun arxasıyla daim xeyir dua edirəm. Allah Azza və Cəllə bizi xeyirli müsəlmanlardan, xeyirli qardaşlardan etsin. Və sallallahu aleyhi və səlləm, mübarik ələ nəbinə Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.